Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda vəzifəli şəxs intihara cəhd edib. Qafqaz İnfo-M-nun əldə etdiyi məlumata görə hadisə İçəri şəhərdə Əziz Əliyev küçəsi 15-kin qarşısında baş verib. Yapsan Əmincinin direktor müavini 1982-ci il təvəllüdlü Rəşirinov küçədə Ülgüzlə Bilək nahiyəsini kəsib. Ətrafdakı şəxslərin köməkliyi ilə o xəstəxanaya çatdırılıb. İlkin araşdırmalar zamanı məlum olub ki, Rəşirinovun rəhbər şəxs kimi çalışdığı şirkətin külli miqdarda vergi borcu var və onun bu məsələ ilə əlaqədar intihara cəhd etdiyi istisna deyil. Araşdırmalar davam etdirilir.